Azərbaycan əsilli nüfuzlu oğru Nadir Səlifovun qətli kriminal dünyada şok effekti yaratmışdı. Kanalımız Yeni Sabaha istinadən xatırladır ki, Nadir Səlifov avqustun 19-unda Türkiyənin Antalya şəhərində restoranların birində şam edərkən öldürülmüşdü. Qatil Nadir Səlifovun baş nahiyəsinə 4 güllə vurmuşdu. Nadir Səlifovu qətlə yetirən şəxsə gəlincə, məlumatlara görə bu onun yaxın adamı Xan Əhməd Liskidir. O hadisəni törədəndən sonra qaçsa da, Antalya Dənizli şosesində Türkiyə polisləri tərəfindən saxlanılmışdı. Xan Əhməd Liskinin də yaralandığı deyilirdi. Lotu Qulinin qətli ilə bağlı müxtəlif mülahizələr səsləndirilir. Xüsusilə hadisənin avqustun 19-unda baş verməsi şübhələrə yol açırdı. Məsələ burasındadır ki, 2016-cı il avqustun 18-də başqa bir Azərbaycan əsilli nüfuzlu oğru Rövşən Caniyev qətli yetirilmişdi. Bu qanlı olayda Türkiyədə baş verib. Həmin vaxt Rövşən Caniyevlə Nadir Səlifov arasında konflikt olduğundan birincinin qətli Lotu Qilinin aktivinə yazılmışdı. Bu iddiaları əsasən də türkiyəli jurnalistlər səsləndirirdi. 2017-ci ildə Rövşən Caniyevin qardaşı Namiq Caniyevin Türkiyədə Nadir Səlifova qarşı suiqəst planına görə həbs edilməsi bu iddianı səsləndirənlərə əlavə argumentlər qazandırıb. Ona görə də Lotu Qilinin avqustun 19-unda, yəni Rövşən Caniyevin qətlinin il dönümündən bir gün sonra öldürülməsi ikincinin yaxın ətrafının qisas əməliyyatı kimi dəyərləndirilir. Lakin bu versiyanı bölüşməyənlər də var. Hesab edilir ki, hadisənin avqustun 19-unda baş verməsi təsadüf olar, yaxud da bu tarix izi azdırmaq üçün seçilə bilər. Çünki Nadir Səlifovun əsas düşmənləri Azərbaycanda və ya Azərbaycanın kriminal dünyası deyildi, Rusiyada idi. 1972-ci ildə dünyaya göz açan Nadir Səlifov 2001-ci ildə 29 yaşında oğru tituluna layiq görülüb. Həmin vaxt o Azərbaycanda Böyük Şor qəsəbəsində yerləşən 6 saylı koloniyada cəzə çəkirdi. Nadir Səlifovu oğru tituluna layiq görənlər isə Gürcü əsilli kriminalitetlər olub. Yeri gəlmişkən ona verilən quli ləqəbi Gürcü dilində ürək deməkdir. Deyilənlərə görə Nadir Səlifovun tərəfdarlarına ciddi diqqət göstərməsi, hər xırda məsələyə görə üstlərinə getməməsi, hətta şəxsi problemlərinin belə həllində yardımcı olması onu ürəyə çevirmişdi. Nadir Səlifov oğru tituluna layiq görüləndən sonra kriminal dünyada sürətlə nüfuz qazanmağa başlayıb. Lakin 2005-ci ildə onun bu dünyanın söz sahibləri ilə problemləri yaranıb. Həmin vaxt Rusiyadan Azərbaycana gələrkən həbs edilən mərhum qanun oğru Hikmət Muxtarovla Nadir Səlifov arasında münaqişə yaranıb. Münaqişənin səbəbləri barədə müxtəlif iddialar var. Bəzi məlumatlara görə adı çəkilən oğrular arasında münaqişə Nadir Səlifovun bəzi qadağaları ilə bağlı olub ki, Hikmət Muxtarov bunu öz fəaliyyəti kimi dəyərləndirib. Başqa bir iddiaya görə isə Lotu Hikmət həbsxanada dustaqlardan birinin döyülməsini sükutlə qarşıladığına görə Nadir Səlifovun iradları ilə üzləşib və mübahisə əlbəyəxə davaya çevrilib. İstənilən halda nəticə arzu olunmaz olub. Yəni Nadir Səlifov kifayət qədər nüfuz sahibi olan Hikmət Muxtarova əl qaldırıb. Bu hadisədən sonra Azərbaycanın nüfuzlu kriminalitetləri Lotu Qilini oğru kimi tanımadıqlarını bəyan ediblər. Buna baxmayaraq Nadir Səlifov titulunu qorumaq uğrunda sona qədər mübarizə aparıb. Bu olay Azərbaycanın kriminal dünyasında iki tərəfliliyə səbəb olub. Hikmət Muxtarovun daha sonra Məmməd Hüseynovun, yəni Masallı Mamedin ölümündən sonra iki tərəflilik düşmənçiliyə çevrilib. Rövşən Lənkəranskinin qətli isə tərəfləri daha da amansızlaşdırıb. Bununla belə Lotu Qili Azərbaycanın kriminal dünyasını bütövləşdirməyə çalışıb. Hətta vaxtı ilə onu oğru kimi qəbul etməyənlərin sırasında olan Azərbaycan əsilli klassik oğru Arif Mehdiyevlə bir araya gələ bilib. Lotu Qili azadlığa çıxdıqdan sonra Patsovet ölkələrində müxtəlif kriminal qruplaşmaları küncə sıxmaqla bu aləmdə Azərbaycanlıların yenidən nüfuz qazanmasını şərtləndirmişdi. Eyni zamanda özü Patsovet məkanında bir nömrəli oğruya çevrilməyə başlayıb. Bu isə Rusiyanın kriminal dünyasının liderlərini, xüsusilə mərhum Aslan Usoyanın varisi hesab edilən və hazırda Rusiya həbsxanalarının birində cəzə çəkən Zaxari Kalaşovu narahat etməyə başlayıb. Bir il əvvəl Türkiyədə baş verən Çıxlaca olayında Zaxari Kalaşovun rolunun olduğu bildirilib. Məlumat üçün deyək ki, 2 il əvvəl Gürcü əsilli oğru Quram Çıxlacı və Nadir Səlifov arasında münaqişə baş verib. Lotu Qili ilə görüşə gələn Çıxlacı onunla saymazyana danışdığına görə vurulub. Onu vuran isə Qazax əsilli kriminal avtoritet Arman Cumaqaldiyev olub.
Hadisədən dərhal sonra Nadir Səlifovun titulunun alınmasına cəhd edilib. Lakin o bununla bağlı keçirilən sıxotkalardan qalib ayrılıb. Bundan sonra Quram Çıxılacı, Lotuqilinin bacısı oğlu Məhəmməd Qurbanova hücum çəkib. Restoranların birində əylənən maqa bıçaqlanıb. O zaman bu olay Nadir Səlifovu qanlı münaqişəyə cəlb etmək cəhdi kimi dəyərləndirilmişdi. Rusiya mediasında vaxt aşırı Nadir Səlifov barəsində kompromatların dərc edilməsi də göstərirdi ki, onun güclənməsi bu ölkədə narahatlıqla qarşılanır. Hətta Lotuqili ilə münasibətləri kəskin olan Azərbaycan əsilli kriminal avtoritet Əli Heydarov azadlığa buraxıldıqdan sonra Rusiya mediası yazırdı ki, onu Zaxari Kalaşovun yerinə hazırlayırlar. Bu əslində Lotuqiliyə qarşı mübarizədə Albert Rijinin ona çıxacağına işarə idi. Qısası Rusiyanın kriminal dünyası, eyni zamanda güc strukturları Lotuqilini sanki kabus kimi qəbul edirdi. Bu baxımdan ehtimal olunur ki, Nadir Səlifovun qətlinin sifarişçisi Rusiyadan verilə bilər. Xatırlatma üçün əlavə edək ki, Zaxari Kalaşovun yerinə hazırlanan Albert Rıji, yəni Albert Gəncinski də 2021-ci ilin aprel ayında güllələnərək öldürülmüşdü.